Oktyabrın 12-sindən başlayan qrip əleyhinə peyvəndlənmə aylığı bitmək üzrədir. Aksiyada təbib əməkdaşları da iştirak ediblər. Təbibin xəstəliklərin profilaksikası və kontrolu şöbəsinin müdiri Yaqut Qarayevə bildirib ki, qurum koronavirus pandemiyasının yayıldığı ölkələrdə qripə qarşı peyvəndin aktual olduğunu nəzərə alaraq öncədən bu peyvəndlərin Azərbaycana gətirilməsini təmin edib. Qripə qarşı peyvənd öncə risk qrupuna daxil olan tibb işçilər və xroniki xəstəlikləri olan insanlara edilir. Peyvəndləmə mütləq tibb müəssisəsində həyata keçirilməlidir. Təbib hər kəsi diqqətli olmağa və xüsusilə indiki məqamda səhiyyənin yüklənməməsi üçün peyvənd etdirməyə çağırır. Eyni anda həm qrip, influenza virusuna, həm COVID virusuna bir vətəndaşın tutulması həm vətəndaşın səhhətində ciddi problem yarada bilər, həm də bizim tibb müəssisələrimizin onsuz da bugünkü gündə həm COVID pandemiyasına əlaqəli olaraq, həm cəbhədə baş verən hadisələrlə əlaqəli olaraq ciddi yükün altında olmasını daha da artıracaq və tibb müəssisələrində iş yükü çox artacaq bu nəticədə. Ona görə də bu peyvəndin olunması çox vacibdir. Bugün biz də burada sizin şahidliyinizdə təbibin əməkdaşları həm tibb işçiləri olaraq, həm də bugünkü gündə ön cəbhədə, istər cəbhə bölgəsində, istər pandemiya müəssisələrində çox aktiv işlədiyimiz üçün biz də qripə qarşı peyvənd olunduq hamımız və ümid edirik ki, bu peyvəndin olunması bu qarşıdan gələn qrip mövsümündə bizim səhhətimizə pozitiv nəticə verəcəkdir, təsir edəcək.